Vururlarım mən bilmərəm, mən bir savadım, ne dedi, ana. Valla bir savad adam mən bilim, onun da hükümət işiydi, mən yox, onu mən bilmirəm, yalanla nə deyim. Bu gün şəhər sakinləri arasında sorğu keçirdik. Görəsən onların keşişçi dağda, Azərbaycan və Gürcüstan arasında baş verən insidentlərin xəbərləri varmı? Şəhər sakinləri bu haqda nə fikirləşir? Bu hədədir, yoxsa torpaq iddiası? Sizcə bu mövzuda nə fikirləşdiniz? Bu sadəcə torpaq iddiasıdır, yoxsa hədədir? Bu təxribatdır. Daha geniş atsa bilərsiniz. Geniş durdu ki, ermənilərin fırıldağıdır hamısı. Gürcüstan hökuməti nə fikirləşir? Hələ dəqiq heç nə deməyib. Gürcüstan hökuməti fikirləşsəydi, Abxaziyada erməni şey eləyib, millət gürcü xalqını qırıb, özləri gəlib şey eləyirlər. Heykəl qoyurlar ona. Nə fikirləşəcək? Torpaq iddiası ola bilər. Faktiki eski münasibətləri pozmaqdır. Azərbaycanın Gürcüstanın münasibətləri yaxşıdır. Erməni təxribatıdır, Rus təxribatıdır. İstəyirlər ki, atışınlar fosunda, mənim üçün belədir. Sizcə bu haqda Gürcüstan hükuməti nə fikirləşir? Gürcüstan hükuməti, yəqin ki, onun içində müxaliflər var, istəməyənlər var. Yəqin ki, onu istəməyən qüvvələrdir ki, istəyir ki, arada məhsələ istəşkilsin də. Azərbaycan Gürcüstan arasını istəşkilmək istəyir. Daxildə də onlarda da müxalifət var, hükumət istəməyənlər var. Mənim nəzərimdə onların mafiyası, sansı, bina, komanda, alkaş görgədiblər, vallahi fəsadatların üstünə. Parmaq üçün güllərlə vurmaq lazımdır alnının yerindəcə. Buna da məsələ bitəcəkdir. Heç bir şey olmayacaqdır. Vurmaq lazımdır. Mütləq ki, mənim biri qapını sındırır. Ləbbilə kimi olsun, mən məcburam bunu vurur. Bu da sənin qapanı gəlib, üstüyü qapını sındırır, soldata əl qaldırır. Yerində vurulsaydı, heç olmasa qıçınla. Məsələ bitəcəkdir, görməyəcəkdir. Heç gözlük, üzəşlük deyə bilməz. Şöv, fikrim qıtardır. Fikirləşirsiniz. Bu haqda nə fikirləşirəm, bu haqda fikir... Bu təxribatdır, hədədir yoxsa torpaqdır? Yox, bu təxribatdır. Təxribatdır, özə demədilən bu təxribatdır. Hədə deyil, təxribatdır. Kim tərəfindən? Onlar tərəfindən. Onlar tərəfindən təxribat edir. Kimsə də qarışdırır da, araya ki, təxribat edir, araya qarışdırır ki, iki dövlət bir-birindən haqqı hesab çəksinlər. Yəni, araları pozulsun. Onu da çox istəyirlər ki, araları pozulsun bunlar. Gürcüstan hökuməti bu haqda nə fikirləşir? Gürcüstan hökuməti razı deyil. Gürcüstan hökuməti də deyir ki, kimsə də burada ikinci adam var, üçüncü adam var, araya qarışdırırlar. Onlar buna razıdırlar. Onlar bunu istəmir. Çünki Gürcüstan bizim səbəbimizə dolanır. Onlar bunu istəmir. Təxribatın qarşısını almaq üçün kompromisə getmək lazımdır. Daha başqa bir şey yoxdur. Kompromisə getmək lazımdır. Kompromisə getmək deyəndə nəyə nəzərdə tutursunuz? Kompromisə getmək istəyəndə indi ya ora bir şey açılmalıdır, Zelyon yaşıl koridor açılmalıdır. Daha bu bizimkilər oradan ora buraxmır. Yaşıl koridor açsınlar. Svobodni girsin çıxsın da, onlar da ziyarət eləsin bizimkilər. Daha başqa cürə onun yolu yoxdur. Sizcə bu dövlət sərhədlərinin təhlükəsizliyinə mane olmaz? Yox, o yaşıl koridor olanda bir koridorla gəlirlər, girirlər bura, ziyarətlər edirlər, sonra çıxıb gedirlər. Daha bu tərəfə keçməyə olmur. Çünki hər tərəf bağlıdır. Biz tərəfə keçməyə olunca da olmur, mümkünət olmur. Elə gəlib buradan keçir, burada ziyarət edirlər, bizimkilər də onlardır, bizimkilər buradan gedir. İndi onlar bura buraxmırlar, xaricdən gələnlər deyirlər, şey lazımdır, lisensiya lazımdır, o da kimə lazımdır. Amma yaşıl koridor olanda onlar da istifadə edir, biz deyirik. Buradan girir, oradan da geri gedir. Daha bunu heç kim məşət eləmir. Pasport lazımdır orada. Bax, yüngül variant budur. Yox, o bizə aid deyil. Dövlətlər arası məsələdir, dövlətlər həll eləyəcəkdir, biz həll eləmirik onu. Bir vətəndaş kimi? Əşi, vətəndaş kimi nədir? Vətəndaş kimi, öz vətəndaşımı işimi mən görürəm. Dövlətin işinə qarışmıram. Var, var. Bu haqqında fikirlərsiniz, sizcə bu torpaq iddiasıdır, yoxsa hədə? Hakim, nə üstün mən üstün mehtərdən olsun? Valla, o cavab edə bilmərəm. Onu siyasətçilər bilər də, biz bilmərik, sadə adamlarıq. Yox, vallahi ona qarşı. Məncə elə yəni ki, Gürcü xalqı ilə bizim axı elə bir problemimiz də yoxdur. Hər halda
təxribat ola bilər də belə şeylər. Ancaq biz gürcülərlə yaxşıyıq. Yəni ermənilər olsaydı, hə. Gürcü xalqına biz yaxşıyıq. Yəni, öz alanımız. Təxribat kimlər tərəfindən törədilir? Ola bilər də bəzi insanlar var da təxribat törədirlər. İki xalqın arasını bırmağa görə. Belə-belə şeylər çox olur da. Bəlkə də ermənilər eləyib. Onların əli var orada, ola bilər. Yox. Demək, gürcü fəalları Azərbaycan sərhəddini pozaraq əsgərlərimizin silah və darağını əllərindən alıblar. Bu haqda nə fikirləşdiniz? Sizcə bu təxribatdır? Onlar həməşə bizlə yoldaşlığı yaxşıdır. Gürcülərin dostluğu yaxşıdır. Heç vaxt biz onlarda heç nədən inciməmiş. İndi bu axırıncı məlumatsa sizdən eşidirik. Ortada sizcə torpaq iddiası ola bilər? Vallahi dərindən politikadan başımız... Heç kim ola bilər. Gürcülərlə bizim aramızda heç bir torpaq söhbəti ola bilməz. Bəs hədəf? Bəli? Hədəf? Hədəf o qıraq bizi istəməyənlərdir. Bu təxribatı yaradanlar. Ola bilər ki, arada nəsə bir münaqişə yaradanlar. Onu da ola bilməz, heç kirlə. Sizə Gürcüstan hökuməti bu haqda nə fikirləşir? Valla, Gürcüstan hökumətinin bu haqda fikirləşməyi hər halda yaxşı bir mövzu fikirləşir. İki dövlət arasında münasibətləri stabil saxlamaq üçün neyinə? Stabil saxlamaq üçün qabaq nətər olub, elə də yəni dostluqlarını bərkitməlidirlər. Bu barədə xəbərimiz var. Bu aranı qarışdırırlar, ixtisas salırlar. Çünki Azərbaycanla Gürcüstanın uzun müddət mehribançılığı, yaxın qonşuluğu var. Ona görə də bu təxribata uyğunlaşmaq lazım deyil. Sizcə bu torpaq iddiası yaxud hədə ola bilər? Hər iki devlət arasında, iki devlət arasında razılaşma yolu da həll olunacaq. Çünki Gürcüstan, Azərbaycan tərəfkeş, tərəfdaş devlətdir.